Çok sağ olsun bugünlerim halkımız Azerbaycanımızın güzel enenlerini yaşadan halk musikisine verdikleri değere ve kıymete göre bir kalbinde tuttuğun ürek arzusun Tanrı'dan diləsən diləksiz kalmaz çetinde uzadan kömək elini özü dara düşsə diləksiz kalmaz yaşat yaşadıkça edep erkanı odur her insanın şöhreti şanı ağılla kamalla korusan canı Ruhu sağlam qalar, ürəksiz qalmaz. Çox da bel bağlama var sərvətə. İnsan əməli ilə çatar hörmətə. Ürəkdən bağlansan halal zəhmətə. Süfrən bərəkətsiz, çörəksiz qalmaz. Bəşər yaranandan bugünə qədər insanı talayır, dağlayır insan. Gedən qayıtmayır, gələnlər gedir, insanın dalınca ağlayır insan. Bu necə dövrandır, bu necə zaman özünü insandan qoruyur insan. Bir gün zühr edəcək Mehdi el zaman, bunları çox dərin anlayır insan. Bəs söylə nədəndir Teyyubun dərdi? Sevgi sevməyənin sevinci nədir? Hamının fikri, zikri göydədir. Yerdə dəniz kimi çağlayır insan. Ay körümsən, yerdə dəniz kimi çağlayır insan. Saçlar ardı deme
gözü açdı, ağıl başa qızıl taşdı. Ən ağır yük ehtiyacdır, dağlar ona çata bilməz. Çox şirin olsa da şəkərin dadı, arada üstünlük turşa verilir. Hər yerdə acıya pis demək olmur, dərraka yaşa yox, başa verilir. Gözəldir ömrün hər ötən çağı, bizik bu dünyanın gedər qonağı. Qocalıq deyildir başın ağlığı, qocalıq ömürdə yaşa verilir. Şahmahdır ki bu kainat, şahlar qalıb bu işama. Ay fərahim, ay fərahim, ömür həyat zirvəsinə yal çatar. Aman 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 ay da da hayca da mi aylı gece serin kül göyçe dörtü yanımız yakir saçan yasa aylı gece serin kül göyçe dörtü yanımız yakir saçan yasa ancak beni heyret gelen ancak beni heyretlere ne çəməndi, ne çiçəydi çəmənəndi, ne çiçəydi sən anam sən sen